أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب الله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبن قاسم محمد بن عبد الله

Ayələrin birində buyurur ki, biz Qurani mübarək bir gecədə nazil elədik. Və həman bu gecədə yufraqu kulli əmrün hakim. Bütün möhkəm əmrlər Allah yanında olan təqdiratlar bu gecədə yufraq, yəni bölünür bu gecədə paylanılır. Digər bir sura ki, Qadr surəsidir. Onla da artıq tanışsınız. Allah buyurur ki, biz Qur'anı Qadr gecəsində nazil elədik. Qadr gecəsi min aydan üstündür. Bu gecədə mələklər və ruh Allahın izniylə yer üzərinə enəllər və bu gecədən yeri sökülənə qədər Amin və əmənəmənləd. Qədir gecəsin, İslam yaratmır əzizlərim. Qədir gecəsi Allah tərəfindən qərar verilib. Nə deməkdir bu sözümün mənası? Çünki İslamda bəzi istər bayram günləri, istər əlamətlər, günlər var ki, o günlər təşkriidir. Yəni İslamda hökmlə, qanunla meydana gələn hökmlərdir. Amma bəzi məsələlər var ki, o təkvinidir. Yəni yaradılışla bağlı olan məsələdir. İslamdan qabaq da qədir gecəsi var idi. Yer üzəri yaranandan qədir gecəsi olub. Yer üzəri yaranandan qədir gecəsi bərəkətli gecə olub, mübarək gecə olub. Yer üzəri yaranandan qədir gecəsində mələklər və ruh yer üzərinə nazil olub. Və İslam peyğəmbəri Məhəmməd ibn Əbdullah sallallahu alayhi və alihi və sallamdan Sonra da bu gecə var. Yenə də davam edir və qiyamətə qədər də davam edəcək. Bu sözləri deməkdə məqsədim odur ki, Qədir gecəsi Quran nazil olunma olunmamışdan da Qədir gecəsi idi. Çünki bəziləri Qədir gecəsini tərif verəndə Sən sizdən soruşanda Qadir gecəsi nədir? Cavab verirsiniz ki, Qadir gecəsi Quran nazil olan gecədir. Amma bu sözləri deməkdə məqsədim odur ki, hamımız bilək ki, düzdür Quran Qadir gecəsində nazil olub. Amma Qadir gecəsi, Qadir gecəliyinin Quranın nazil olmasından alınmır. Qadir gecəsi Qadir gecəsi idi, Quran o gecədə nazil oldu. Fərq eləyir. Bir var deyək ki, Qur'an nazil oldu deyə Qadir gecəsidir. Bir də var deyirik ki, Qadir gecəsidir deyə Qur'an nazil oldu. Fərqi var ox. Çox fərqi var. Əgər desək ki, Qur'an nazil oldu deyə Qadir gecəsidir, onda Qur'an nazil olub da qutardı da. Hər il Qur'an nazil olur, hə? Yox, Qadir gecəsidir deyə Qur'an nazil oldu. Ona görə həmin gecə davam eləyir. Yəni Qur'anın nazil olmasından aslı deyil. Hazreti Amirul Mu'minin Ali'l-salamın 1-ci Qadir gecəsində zərbətlənməyi, yaralanmağı, 2-ci Qadir gecəsində şəhadəti, 3-cü Qadir gecəsində üçünə təsadüf eləməsi bu Qadir gecəsinin fəzilətinə bir az da fəzilət qatır. Ümmetlə yadınızda qalsın. Dinimizdə elə bir müqəddəs məkan tapa bilmərsüz ki, O Allah valisi ilə bağlı olmasın. Məsələn Kəbə evi ən müqəddəs yer Kəbədir. Yadızda qalsın. Ən müqəddəs yer Məscidül Haramdır. Buna baxmayaraq ki, düz Kəbənin yanında Məqam İbrahim və Hicr İsmail. Fikir ver. Məqam İbrahim orada olmasaydı da ora Kəbə idi, ora müqəddəs idi amma orda məcam İbrahimin olması daha da şərəfətli edir onu. Hicri İsmail Kəbənin yanında olmasaydı da Kəbə müqəddəsdir. Hicri İsmailin orada olması bir az da onun müqəddəsliyini şiddətləndirir. Safa ilə Mərvə dağı düzdür, iki dağdır, arasında həccilər səy edirlər, amma Hacer xanımla İsmail əleyhissalamın adı ilə bağlıdır. Fikir verin. Şeytanı daş atmaq. Ramyul Cemarat bağlıdır İbrahim əleyhissalamla, İsmail əleyhissalam. Fikir verin. Və günlər də belədir. Üm müqəddəs günlər ki var, mübarək günlər ki var, gecələr ki var, onlar da Allah vəliləri ilə bağlıdır. mənası mənası odur ki yeri göyü məkanı və zamanı dadə gətirən fəzilətli ilyan insandır əzizlərim ona görə hər bir müqəddəs məkan çamil insanla Allah valisi ilə adı yanaşı çəkilir Quranda bir ayə var Allah təala buyurur ki peyğəmbər sallallahu əleyhi və səlləmə və rəfa'nə ləkə zikrə və rəfa'nə ləkə zikrək biz sənin zikrini ucaltmadımı ya rasulullah ələm nəşrəh ləkə sadrak və vədə'nə ənka vizrak əlləzi anqəzə zəhrak və rəfa'nə ləkə zikrək biz sənin zikrini xatirəvi adını yadını ucaltmadımı ya rasulullah cəbrail əleyhissalam o ayənin nazil olma səbəbində var ki, Cəbrail əleyhissalam nazil oldu. Buyurdu bu ayəni Həzrət Rəsulullahə və rəfa'ən ləkə zikrək. Həzrət Rəsulullah soruşdu ki, ya Cəbrail? Amma həmişə deyərdi, ya əxə Cəbrail, ey qardaşım Cəbrail. Necə? Yəni Allah ki, dir sənin zikrini uca tmadımı? Necə? İbrahim əleyhissalam buyurdu ki: Allah belə deyirəyə Rasulullah. Deyir mən onun adını belə uca atmışam ki, ey namaz zikirtu zikirtə məi. Hər də mənim adım gəlsə sənin də adın zikr olunacaq. Yəni hər də desən la ilaha illallah deyəcəksən Muhammad Rasulullah. Allahuekber. Və biz bunun davamında deyə bilərik. Harda da desən Muhammad Rasulullah deyəcəksən, Aliyun veliyyullah. Ona görə Qadir gecəsi ki, ən fəzilətli gecədir, bu gecə də bağlıdır. Həzrəti Əli (ə.s.)-ın adından ayrı düşmür. Amma Həzrət Əli (ə.s.)-ın adı varsa, deməli peyğəmbər sallallahu ələyhissaləm-ın adı var. Həzrət Əlinin adı varsa, deməli xanım Fatimə-zəhra-nın adı var. Həzrət Əlinin adı varsa deməli orada İmaməhsənə, İmam, İmam Hüseynin adı var. Həzrət Əlinin adı varsa bütün imamlarımızın, Allah vəlilərinin adı orada var. Ona görə mən Qədir gecələrində qərar aldım ki, inşallah sizlə düzdür bu hər gecəki məclisimiz var. Mübarək əhd duasının şərhi davam eləyəcək, amma bu 3 gecəni istədim ki, Həzrət Əli (ə.s.)-nin hər gecə o nəhsül bəlağədə olan bir qısa da olsa bir xütbəsinə, bir kəlamına baş vuraq, seyr eləyək. Bu gecə üçün mən seçdim Həzrət Əlinin Əbu Musa Əşəriyə bir cavabı var. Düzdür, cavab Əbu Musa Əşəriyədir. Səf tarixi danışmaq istəmirəm, vaxt uzu çox almayım. Həkäməyin məsələsini tarix bilənlər bilirlər. O zaman ki Siffin döyüşü baş verdi Şamla İrak arasında Hazret Əli ilə Muaviya arasında sonucda məsələ gəldi danışıqlara, danışıqlarda həkəməyin, yəni hər tərəfdən bir hakim seçilsin, otursunlar, söhbət etəsinlər. Şam tərəfdən Əmr ibn Əs seçildi, İrak tərəfdən Əbu Musa Əş'ari seçildi. Və elə ki o həkəməyin məsələsi hazır oldu, onlar oturdular söhbətə. Əbu Musa Əş'ari orada İmam Əliyə bir Məktub göndərdi ki, mən artıq çatmışam, hazırıq, danışıqlar bir azdan başlayacaq. Həzrət Əli həmin anda bu məktubu, qısa məktubə yazıb ona göndərib. Düzdür, bu kitab Əbu Musa Əşəriyə göndərilib, amma Həzrət Əlini tanıyanlar tanıyırlar, tanımayanlar da tanısınlar. Həzrət Əli əleyhissalam heç vaxt cavab verəndə bir adam üçün cavab verməyib, bir zaman üçün cavab verməyib, bir məkan üçün cavab verməyib. Niyə? Çünki Həzrət Əli bir zamana məxsus deyil, bir məkana məxsus deyil, bir qism insana da məxsus olmadığına görə sözləri, kəlamları, cavabları da ümumbəşäridir. Hər zamanı əhatə eləyir, hər məkana aid olur. Bunun neçə sübutü var, kəlamlarına diqqət edənlər bilirlər və birin də misalçı mən sizə deyim ki, elə Cəmal döyüşündə vaxtı ki Həzrət Əli (s.ə.)-dən soruşdular ki, biz doğurdan da Heyrətdə qalmışıq. Bilmirik nə eynəyək. Kimə qoşulaq? Hansı dəstədən olaq? Bir qoşunun başında ya Ali sən, digər qoşunun başında isə Peyğəmbərin bir xanımı, Təlehə, Zübeyr böyük sahabələr. Biz nə eynəyək? Bilmirik nə eynəyəy. Heyrətdə qalmışıq, təəccübdə qalmışıq. Məsələn, orada Hz. Əli sallam demədi ki, gəlin mənə qoşulun, mən haqqam. Bu olsaydı onlarda şəxsi cavab. Bu olsaydı onlarda bir zamana aid. Bu belə cavab olsaydı olardı bir məkana aid. Daha biz bunu bu günləri 2024-cü ildə Azərbaycan da tətbiq eləyə bilməzdik bu kəlamı. Göndə Azrətəylin cavabına bax. Deyir siz yanılırsınız. Haqla batil insanlarla ölçülməz, kişilərlə ölçülməz. Haqqı tanıyın, soro nəhlini tanıyın. Batili tanıyın, soro nəhlini tanıyın. Kəlamova qurban olum ya əli cavabı və qurban olum ya Ali. Nə cavabdır bu cavab? Qal, qarşı tərəf özün ola ola yenə də sən adaləti tərk eləmirsən. Bir tərəf özün ola ola yenə öz tərəfə danışmırsan. Yenə də insanlara meyar verirsən, ölçü verirsən ki, qoy hər zaman onlar istifadə eləsin. Hər zaman onlar bu cavab vasitəsi ilə hidayəti hidayət yolunu tapa bilsinlər. Ona görə də siz yanılırsınız. Nə mənə baxın, nə Təlhana Zübeyrə baxın. Nə mənə baxın, nə Peyğəmbər xonumuna baxın. Siz haqqa baxın. Haqqı tanıyın, sonra nəhlin tanıyırsınız. Batili tanıyın, sonra. Bu cavabda da Hz. Əli (s.ə.) belə. Əbu Musa Əşəriyə cavab yazsa da cavab təkcə ona aid deyil. İndi oxuyum, tərcümə eləyə görə inşallah. Ağə buyurdu ki: "Fə inna nāsə qad tagayyara kəsīrun minhum an kəsīrin min ḥaẓẓihim." Ağa deyir ki, həqiqətən insanların əksəriyyəti onlar üçün ayrılan paydan, saadat payından ayrı düşdülər. Bu Təqsəbə Müşər Əbdu Musa Şəriayəyə aiddir, təkcə həkəməyə aiddir. İnsanlar ümumiyyətlə Allah ki, onlar üçün bir yol göndərir. Allah ki, onlar üçün bir peyğəmbər göndərib ki, خاتəmül anbiya, seyyidül mursalîn. Bütün aləmlərə rəhmat olaraq peyğəmbər göndərir, Quran göndərir. Qiyamətə qədər təhrif olunmayan və ola bilməyən bir kitab göndərir. İnsanlar o bəxtlərinə düşən, paylarına düşən saadətdən özləri dönürlər. Özləri üç çevirirlər. Fa innan-nāsu qad tagayyara kəsīrun minhum an kəsīrin min huzzihim. Yaxşı, niyə səbəb nədir ki, insanlar onlar üçün ayrılmış bu saadat payından uzaq düşürlər? Onu özləri dəyişdirirlər. Səbəb nədir? Famalü ma'adun. Çünki dünyaya meyləlirlər və nataqu bil hava. Havay nefs dəri ilə danışırlar. Nəfsi istəkləri ilə danışırlar. Əgər bu iki səbəb səbəb olmasaydı, tamahla Nəfsə isteylərə rəm olmasaydı insan o zaman Allahın onlar üçün ayırdığı o saadat payından heç vaxt uzaq düşməzdilər. Va inni nazaltu min hazal amri manzilan mu'ciban ishtama bihi aqwamon a'jabatuhum anfusuhum. Məndir xilaf xilafət məsələsindən tənəzzül elədim. Nə vaxtı? Hal-hazırda Əzizətə Əli xəlifədir bu söz deyəndə. 25 il qabağı deyir. Mən ki öz haqqımdan tənəzzül elədim, nə üçün tənəzzül elədim? Mən tənəzzül elədim ki istima bihi aqwamon a'jabathum anfusuhum. O mənzilə, o məqama mən ki oradan tənəzzül elədim, o məqama bəzi insanlar cəmləşdi ki, öz nəfslərin qabağa saldılar acəbətxu mənfusuhum nəfslərin bəyenmişdər qabağa düşdülər fa inni udavi minhum qarhan axaf an yakuna alaqa xəlamlara bax gözəlliyə bax deyir mən istəyirəm ki onların yaralarını sağaldın qorxuram ki nə qədər ki qanı laxtalanmayıb bu məcazdır bu kinayədir bu kəlamın gözəlliyidir Bu bəlağətdir, bu fəsatdır. Çünki nə qədər ki yara təzə olanda onun sağalması da tez baş verir. Amma elə ki zaman keçdi, qan orada laxtalandı, kök saldı, üzr istirəm, başqa fəsaddlar törətdi, sağalması çətin olur. Ağadır ki, "Fə innu udavi minhum". Mən o özlərini bəyənmişlər ki var, dünyaya meyl eləyənlər ki var, havai nəfsindən danışanlar ki var. Mən onların müalicəsinə çalışıram qorxuram ki nə qədər ki laxtalanmış qana çevrilməyiblər. Walaysa raculun fa'lam ahrasa ala ummati Muhammad sallallahu alayhi ve alihi ve sellem ve alfetha minni bilun ve ajahulun. Yer üzərində peyğəmbərin ümmətinin birliyinə məndən çox həris tapa bilmərsüz kalamı bu. Mən haqqımdan tənəzzül elmişəm. Nəyə görə istəyirəm bəzi insanların xəstəlikləri müalicə olunsun? Çünki mən ümmətin, peyğəmbər ümmətinin birliyinə hərissam və məndən artıq hərıs olan olmaz. Leysə raculun ahrasa və al-fatiha minni. Yaxşı, niyə bu birliyi istəyirsən, bu vəhdəti istəyirsən, ya Əli? əbtəği bizalika husnəstəwab mən bunu vasitəsi ilə savaba yetişmək istəyirəm görürsən bayaqçı bə, kəlamımın sübutudur kim deyər bu bir dənə hadisəyə aid olan məsələdir bu hər zamanda aktual olan məsələdir savaba yetişmək istəyirsənsə birlliyə çalış vəhdətə çalış parçalanmağa çalışma fitnəyə çalışma ibn əsir tarixi var, bilirsiniz. İbn Əsir də tarixçidir, İbnə Kəsir də tarixçidir. Təbəri də tarixçi və s. tarix kitabları çoxdur. İbn Əsir də o tarixlərdən biridir. O tarixində İbn Əsirin belə bir cümlə var. Deyir elə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatından sonra Əbu Sufyan, Əbu Sufyan gəldi, dayandı Hz. Əli'nin qabağında, dedi ki, "Qo ilə necə tarixdə yazılıb, elə oxuyum cümləsini. İbsit yadayka ubay'uka fa vallahu" Lə inşəta läm lənnəhə əleyhi xeylan və rijalə. Əbu Süfyan dedi ki: "Ya Ali, əlivi uzad, sənə beyət eləyim. Əgər istəyirsən, bütün Ərəbün atlıların, süvarilərin, istər piyadaların sənin arxanda toplayıram ki, öz haqqını al bulardın." Cavab nə olar görəsən buna? Hələ xəmyə Hazrətənin cavabı. Haq mənimdir. Allah bu haqqı verib sənə. Bir nəfər də çıxıb indi ortaya. Andıçır Allahə və Əbu Sufyan eliyən də adamdır. Düzdür, andın əməlliyən adamdır, amma Doğrudan da ərəbi toplaya bilər. Çünki Xəndəy döyüşündə o toplamışdı. Xəndəy döyüşünün bir dənə adı var tarixdə, iki dənə adı var. Biri Xəndəy döyüşüdür, bir hansı döyüşdür? Əhsab döyüşü şəxsi. Əhsab Əhsab nə deməyidi? Yəni hizblər. Hizblər nə deməyidi? Yəni dəstələr, firqələr. Niyə elə adlanır Əhsab döyüşü? Quranda da Əhsab surəsi ona işarədir. Niyə Əhsab döyüşü adlanır o döyüş? Çünki o döyüşdə Əbu Sufyan bütün qəbilələrdən adam toplamışdı. Hər qəbilədən bir dəstə vardı. Hətta Yahudiləri də toplamışdı o müharibiyə. Halbuki Yahudilərin hələ İslamla heç bir məsələsi yox idi əvvəldən. Peyğəmbər Məkkədən Mədinəyə hicrət elib, Hicazda öz aralarında olan məsələdir. Müşriklərlə olan məsələdir, belə deyəyəm. Yəni birinci Peyğəmbər sallallahu əleyhi və səlləm-ın xitabi müşriklərədir. Buna baxmayaraq Əbu Sufyan bacarmışdı ki, bütün o dəstələrdən toplasın Xəndəy döyüşü. Özü də o qədər güclü bir ordu idi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmün o məşhur sözün hamı bilir xəndəydə. Dedi: "Allahumma intukhlaq hazihi l-isaba, lan tu'bad fil-ard ilahi ajər bu günləri bu qoşun. Hələ kə olsa yer üzərində daha sənə ibadat edən olmayacaq." Quran isə vəsf elir əhsab döyüşün. Deyir: "Sizin canınız hulqumunuza çatmışdı, müsəlmanlar." Yəni elə dəhşətli bir döyüş gözlənilirdi ki, Sizin nəfəsiniz hulqumda işarədir bu kinayət Quranda məcazdır. Yəni son nəfəsində idi İslam. İndi amma Həzrət Əlinin cavabına bax. Həzrət Əli buyurdu ki: "Vallahi innaka ma aradta bihaza illə fitnə." Dedi Əbu Süfyan andosun Allah'a, sənin isteyin fitnə çıxartmaqdır. Sən haqq dalınca deyirsən. Deməli Haqqa yetişmək vacibdir, amma gərək vasitəsi də fitnə ilə olmıya, Əbu Sufyanın əli ilə olmıya. Hər vasitə ilə olmıya. Yalanla olmıya. İnsanlara zülmən olmıya. Böhtanla olmıya. İnsanları gözdən salmaqla olmıya. Haq nə qədər gözəldisə, ona yetişmək vasitə də gərək gözəl olsun. Yolun da gərək gözəl olsun. Hədəfim gözəldir, təkcə bu kifayət eləmir. Yolun da gərək gözəl ola. Həzrət onu bizə öyrədir. Vallahi innaka ma aradta bihaza illa al-fitne. And olsun Allah'a, sənin bundan istədiyin Əbu Sufyan fitnədir. Va innaka vallahi tolama bagaytə lil-islami şerrə. And olsun Allah'a, sən İslam üçün şər istəyirsən, xeyir istəmirsən. La hajata lana fi nasihatik. Senin nasihatun da mənim ehtiyacım yoxdur. Ona görə ağa buyurur ki, mən vəhdat istəyirəm, mən müsəlmanların birliyini istəyirəm və bunu ona görə istəyirəm ki, husnə səbab, səbaba yetişim və karəməl məab və gözəl sonluğa yetişim, karəməl məab. Məab yəni qaydış, aqibət. Aqibət də ərəb sözüdür. Son Mən istəyirəm ki, kara mələmə ab son qayıdışım gözəl olsun. Yəni Allaha üzü ağ gedim. Və səəfi billezə vəaytə alə nəfsə və, və dediyimə, o and içdiyimə vəfa eləyəcəm. O ki demişəm, söz vermişəm və ona vəfa da eləyəcəm. Və in təğayyərtə an səlihə məfərəqtanə alə məfərəqtanə alə Sən əgər Əbu Musa Əşəri o aramızda danışıqdan dönsəm də belə çünki ağa qabaqzadandan qurban olduğum bilir. Bilir ki Əbu Musa Əşəri Əmrəsın qarşısında dayana bilməyəcək. Əmrəs onu aldadacaq. İndi biri sual verər ki, yaxşı bunu bilirdi. Niyə bəs Həzrət Əli tərəfdən İraqı Əbu Musa Əşəri təmsil eləyir? Məlumdur. Onu da tarix bilənlər bilirlər ki, 8000 xəvarid Biz bəzən xəvaric deyəndə elə bilirik ki, xəvariz məsələn boynuzları olub filan. Yox, yox. Xəvariz biləsən nədir? Kütbəyin. Xəvariz geri zəkalı. Xəvariz düşüncəsiz. Xəvaric o ən sadə, bəsid İslam marifindən kənar olan, amma ən belə qatı ibadat edənlər. Bax, xəvaricin tərifidir. Yad üzdə qalsın. Alınları qabar bağlayıb dizləri qavar bağlayıb Hz. Ali özü deyir, dir xəvaricün dəvənin dizləri kimi dizləri qavar bağlayıb səcdiyə getməkdən. Amma zərrə qədər düşüncələri yoxdur. Dünya görüşləri yoxdur. Uzaq görənləri, görənlikləri yoxdur. Zərrə qədər. Bundan xabersizdilar. Ona görə var tarixdə xəvariclər günlərin birində bir evə daxil oldular və evin əhli Həzrət Əli aşiqi dediyə bunları qətl elədilər. Deyirsiz kafir olmuşusuz, əlini sevirsiz. İndi qatillərdən biri evdə bir xurma da vardı süfrədə. Evin sahiblərini qətl eləyiblər. Əlin uzatdı ki, o xurmadan bir dənə götürsün, o bırsı vurdu onun əlinə. Dedi, "Haram elyərsən, başqasının malını yemə." Bax, bu bu xəvaric gəşən izah eləyir, xəvarici canlandırır. Elə bir rəssam bir də oturub xəvaricinin şəklini çəkir. Gecə zəkalı kütbəyin burnunun dibin görmür, amma gecə gündüz ibadətdədir, alnı da qavarvağlıyıb. Və bu xəvaricinin əsl rəsm əsəri bax budur. Yaddözdə qalsın. Xəvaric Hazret Ali dedi ki, mədəm ki danışıq lazımdırsə, danışığa mələkəcələr gətsin. Xəvaric dedi, xeyr. Dedi on da İbn Abbas getsun. Dedilər xeyr, Əbu Musa şəhərə getməlidir. İndi burada bir də sual verər, yoxsa niyə bəs həzrət Əli onlardan razı olur? Söhbət 8000 siyirlmiş qılıçdan gedir. 8000 siyirlmiş qılıçdan söhbət gedir. Nə qədər qan tökülməlidir ortada? Ağah deyir ki, Mədançı qam türkləyisə buna görə keçsin Əbu Musa Şəri. Amma nəticəsi bilir ağa nə olacaq nəticəsi. Sən bundan əgər dönsün amma mən and içmişəm ki öz dediyimdə qalacam əzrətəyhəllə salam deyir. Fə inna şaqiyyen hu rima naf'a ma utiya min al-aqli va təcruba. Və bu sözçün tək bilən bu gecənin sözü bax bu olsun. Bütün bu bundan qaba, bundan sonra işlənərlə yazıdan çıxsa məni yandırmaz. Ancaq bu söz çalışın yazıdan indi tərcümə elədiyim çıxmasın. Bunu bunu saxlayın. Ağah deyir həqiqətən badbəxt oçastr ki ağlın və təcrübənin ona verdiyindən kənar məhrum olur. Nə nə böy sözdür bu söz. Həqiqətən təkrar deyiram. Badbəxt oçastr ki ağlın və təcrübənin ona əta elədiyi faydadan məhrum olur. Bədbəxt o kəsdir. Nə qədər təcrübə olunmalıdır? Nə qədər ziyan görməliyik ki, özümüzə gələyik? Nə qədər itirməliyik ki, bilək ki mövqeni necə tutmaq lazımdır? Nə qədər bunu itirməliyik ki? Bu qədər təcrübə bəs eləmir bunu? Bu qədər ağlın, əqlin hökmləri bəs eləmir buna? Ağadır bədbəxt o kəs. Ağlın və təcrübənin verdiyi faydadan məhrum qalır. Və innə la a'bədu an yaqula qailum bi batil. Ağadır mən çox qəzəblənirəm ki, görəndə ki bir nəfər batil söz danışır. Və in ufsida əmran qad əslahəhullah. Bu batil sözüylə də Allahın düzəltdiyin xarab eləyir. Birdən söz danışır. O sözlə 100 illərin zəhmətini vurur yerə. Ağadır ki mən çox qəzəvlənirəm buna. Fada'amola ta'rif bilmədiyini tərk elə. Nə gözəl nəsihətlərdir bunlar. O şərt şey ki bilmirsə şübhəlidir, tam yəqinə çatmamısan, tərk elə, nə məcburdur ki? Fada'amola ta'rif. Fə inə şiraran nas ta'iruna ileyk bi aqavil su. İnsanların şərləri Sən öz batil sözləri ilə, pis sözləri ilə sənə hücuma keçəcək. Yəni sənin üstə hücuma burada qarşı yox ha. Yəni sənin başıva yığışəcəklər Əbu Musa əşəri. Sonra sonda bürdü ki, vəs salam. Amma demir ay görə fikir verin, vəs salamı əleykə də demir. Sənə salam olsun deyir vəs salam. Hə, salam olsun. Kimə salam olsun? Salam əhline salam olsun. Həzrət Əli əleyhissalam Bu ümmətin vəhdətinin, birliyin necə ki buyurdu ki, yer üzərində məndən hər isməndən daha çox bunu istəyən olmaz. Həzrət Əli (s.ə.) təkcə təkcə bu sözüylə ifadə elmir. Əməliylə də bizə göstərir. Harda göstərir bizə? Bir neçə məqamları var. İndi onları saysın uzun olar. İndi gələn Qədər gecəsində bəzisinə işarə eləyərik. Amma onlardan ən böyüyü ən böyük misalı həzrət Zəhra salamullah alayhi onun şəhadətidir. Həzrət Əli (s.a.) İslam vəhdəti üçün, İslam yaşaması üçün Zəhranı qurban verəndir həzrət Əli. Yəni bundan artıq da nə olar? Bundan artıq nə nə misal olar, nə nə söz olar. Hazrat Zəhra salamullah alayhun. Amma bu gecənin öz söhbəti var da. Allah rəhmet eləsin. Baqda dedim o ağsaqqalları, böyükləri ki bu məclisləri, bu əqeydəni, bu inancı bizə miras qoyub gediblər. Qəbrləri nurla dolsun. Onlardan da belə öyrənmişik ki, bu gecə o söhbəti danışarlar ki, Həzrət Əli (r.a.) gecəni səhərə qədər yatmayıb. Səhər üst tutub səhərə qədər fəqirlərin evin gəzib, möhtacların evin gəzib, belinə kisə qoyub daşıb onların evinə. Bu Əhləbeyt imamlarının adətidir bu. Adətidir. Düzdür, indi adam cəmiyyət elərdi ki, adam xəcalat çəkirsə, çünki bir də elə elə-belə sözbaz bir də nə cəmiyyətdə yaşayırıq ki, sən necə gecəyə ilə kiminsə evinə gedəsən, biri görəcək, niyə gəlib bura? Nə etsə, mindən söz düzəldəcəyə, ha? Hə? Varda hər cürə insan var, təəssüflər olsun. Ona görə bəli, indi bunun o uslubu dəyişilə bilər. Sən də eləyə bilərsən, indi də gizzin kömək eləyirsən, amma da kisə qoyub indi qapıya getmək olmaz gecəyə ilə. İndi başqa yolları var, indi kömək eləyənlər gizzin bilirlər necə eləyirlər amma o zaman belə dəyirdi o zaman da Əzrətilə qoyardı belinə. Nənki Əzrətəli bütün imamlarımız. Məhərrəmlikdə danışmışam sizə bunu. Üstə hər məhərrəmlikdə axlıqlıqlı danışmışam bunu sizə. İmam Hüseynun içində elə ki İmam Zeynalabidin ağa gəldi ki atasının Kərbəla şəhidlərini dəfn eləsın. Yaxınlıqda bir qəbilə vardı, bəni Əsəd qəbiləsi. Onlar da gəldilər ki, ağaya kömək eləsinlər. Şəhidləri topladılar. Bilirsiniz də, həzrə İmam Zeynalabdin ağa, İmam Hüseyn Əli Əkbər, Əli Əsqəri bir yerdə dəfn eləyib. Həzrət Əbülfəzə ailə dəfn eləyib. Həbib ibn Məzahir də ayrı dəfn eləyib. Qalan bütün şəhidlər də bir yerdə dəfn eləyib. Peladə Kərbələyə gedənlər bilir. Allah gedənlərə də, getməyənlərə də qismət eləsin inşallah. Allah bizə də tezliklə qismət eləsin. Şəhidləri dəfn elədilər. Xəbib ibn Məzahir dəfn elədi. Hazret Əbülfəzl Əbbas da dəfn elədi. Gəldilər o çuxur yerə. Ağa döndü Bəni Həsəd qəbiləsinə dedi ki, bu Mənim ata Hüseynin cəsədidir, başsız bədənidir. İndi onların cəlbinə baxdılar ki, "Ağa, biz sənin sözünə şək gəlmürük. Amma sən əminsən ki, bu Hüseynin cəsədidir." Ağa dedi ki, "Bəli, mən əminəm, mən atamı tanıyıram." Dedilər, "Ağa, biz şək gəlmürük sən atanı tanıyırsan, amma ola bilər müsibətin ağırlığı." çəkdiyin əzab vəziyyət, xəstəliyin bəlkə səbəb olub. Ağadə də axı niyə belə şübbə düşmüsünüzsüz? Yəni niyə belə israr edirsiniz? Dedilər: "Ağa, çünki biz bu başsız bədənin kürəyində elə işarələr görürük, qabarlar görürük ki, bu yük daşıyan adamda olar belə kürəyində." Və orada İmam Zeynab bəğə ağa hönkür-hönkür ağladı. <laughs> dedi: "Bəli, mənim atamın əlaməti budur." Mənim atamın elə əlaməti budur. Bəli, bunlar düşmən qabağında əzizdilər, izzətli idilər. Allah qarşısında müti idilər. Amma fəqir-füqara qapısında hanbal kimi yük daşıyardılar bunlar. Bu, bu xidmətdə bu cür idilər bunlar. Hz. Əli (ə.s.) də bu, bu gecə səhərə qədər fəqirlərin evinə daşıyıb səhrə azqalıb üz tutub qəfə məçdir. Bu həzrət Əlinin bu gecəki məsuliyyəti də adamı bir dən başqa cür yandırır. Zamana İmamı, Allahın yer üzərində hüccəti, peyğəmbərdən sonra ən şərəfli insan. Niyə qorxulu gecədə tək olmalıdır? Bəli, Əli razıdur. Əli razıdur. Əli heç kəsi narahat olmağına razıdır. O razıdır, amma sən axı mən niyə biz əlini tək buraxmışıq? Bunu elə bildim ki, almaz günü sorğusu olacaq. Niyə əli tək olmalıdır? Nə üçün? Xüsusilə də o qədər düşmən, o qədər xəvariz, o qədər o qədər bütün bu ehtimallar ola-ola, ehtimalı yoxu yaqinən Şam ordusunun qalıqları, Muaviyanın gizlin casusları və sائر ola ola niyə Həzrət Əli gecə tək olmalıdır? Nə üçün tək olmalıdır? Ən yəni, uansı yoxdu ki. Həzrət Əli ni tək qoyur? Lənət olsun o yuxuya. Yəni. Hansı işdir ki o Həzrət Əli ni tək qoyur? Elə bəhana var ona, ona üzür var. Hazratəleyhissalam gəldi. Dayandı mihrabda. Süb namazının nafiləsinə başladı. Bizdə süb namazından qabaq 2 rükət sübün nafiləsi var. Birdəm əgər gecə namazını qıla bilməzsə, çalışın bu 2 rükəti həmişə qılın. Elə süb namazı kimi qılınır, o məsallahla qılınır. Süb namazının nafiləsini qılın, qurbətə elə. Bunu sübdən qabaq həmişə qılın, özünüz öyrəşdirin buna. Ağaz süb namazının nafiləsinə başladı. Səcdədən qalxanda Əbdurrahman ibn Mülcəm o cinayəti törətdi. Səsa gəldilər, müsəlmanlar, möminlər, İmam Həsən, İmam Hüseyn həzrətərin balaları yığıldılar. Gördülər ki, Hz. Əli (s.ə.) o qədər qan itirib ki, taqatı yoxdur. Ona görə qucaqlarında, indi qucaqda ökməndir, əllərində apararlar. İndi bəzən tarixdə həsir yazılır. Həsirin üstünə qoydular. Bəzən ağacdan elə düzəltdilər ki, adam daşıyan kimi onun üstünə qoydular. İndi müxtəlif yazılır. Amma yəni ayağı ilə getmirdi də bu yəqin idi, yəni tarixdə ki, ayağı ilə getmirdi. İmaməhsanla İmam, İmam Hüseyn balaları hallarında aparırdılar Həzrət Əliyi ki, evə çatdırsınlar. Görmüsüz. Kufə məscidində məscidlə Həzrət Əlinin evi arasında belə uzaq məsafə deyil. Amma evə az qalmış orda Həzrət Əli bir söz dedi. Dedi, "Balalarım, mən qoyun yerə. Mən istəyirəm ki, özüm gedim." Dedilər, "Atə, nə üçün?" Dedi, "Çünki Zeynəb məni bu halda görməsin." Hazreti Zeynep məni bu halda görməsin. İndi mən bilirəm başınız hamınız İmam Sənə aşiqisiniz. Allah siz İmam Sənə məşhur eləsin. Allah sizi və sevdiklərinizi dünya və axirətə xoşbəxt eləsin. Allah İmam Sənə xatir kiminlə hacəti var? Məxsus ol xəstəsi olanlar ki var. Bu gecələrə ümidlərini tikiblər, gözlərini tikiblər. Allah İmam Sənə xatir xəstələrə şəfa versin inşallah dərdi olanların dərdinə rəva illəsin, dərdinə dərman eləsir. Çünki İmam Şehnəşgiləri hamı bu söz eşidən kimi yadlarına belə düşürdülər ki, ya Əli sən razıdırsan ki, səni qucaqda aparılmağını, taqəssüz olmağını Həzrət Zeynəb görsün, amma Aşura günü Həzrət Zeynəb nə gördü? <laughs>